Hər birinizə salam mənim əzizlərim. Necəsiz? Çoxdandır vloq çəkmirəm. Bugünkü vloq rutinə aid olacaq, üz baxım rutininə. Amma hər dəfə etdiyim bir rutin deyil. Biraz mənim üçün də fərqli rutin olacaq. Çünki bu istifadə etdiyim məhsulları ilk dəfə mən də sizinlə bir yerdə istifadə edəcəm. Yəni ilk dəfə unpacking eləyəcəm. Bu məhsulları siz 100% ki, hər yerdə görmüsüz, eşitmisiniz, bilirsiniz. Mənim üzlərim əslində çox ağıllı dəridir. Mən elə adlandırıram. Çünki mənim üzlərim səpən bir dəri deyil, lazımsız nələrsə çıxan bir dəri deyil. Təbii ki, bütün xanımlar kimi reql günlərində məndə də oradan-burdan nələrsə çıxır. Belə paslaşlı dəridir. Yəni heç biri əziyyət vermir. Mənim bir dənə əziyyət çəkdiyim dəri baxımından dərim çox qurudur. Bildiyiniz qurudur, yəni çox qurudur. Yəni bədənim də, üzüm də nəmləndirirsən, okey, nəmlənir. Yəni heç yarım saat keçmir, uje hiss edirəm ki, dərim dartılır və ona görə mən tez-tez məhsulları dəyişirəm, məhsulları yoxluyuram. Bəli, aralarında bəyəndiklərim, illərlə istifadə etdiklərim nəmləndiricilər də var, günəş kremləri də var, SPF-lər də var. Amma bəzən adam dəyişiklik istəyir. Bu dəfə yeniləri istifadə edib sizinlə bir yerdə yoxlamaq istəyirəm. Marodermi 100% ki, eşitmisiniz bu markanı. Düzünü deyim, Marodermin nəmləndiricisini istifadə eləmişəm və bəyənmişəm, amma illər əvvəl istifadə eləmişəm. Keçdikcə istər-istəməz dəri dəyişir axı. Ona görə bu dəfə bilmirəm necə olacaq. Həssas dərilər üçün olan üz yuma geli. Mən əslində üz yuma gellərindən çox qorxuram. Çünki həmişə mən yeni bir məhsul alanda mənim üzümü yuyandan sonra çox dartılır. Çox belə nadir hallarda olar ki, o üzlərimə düşər və dartılmaz da, yuyandan sonra nəmləndirər. Elə dartılır, diskomfort hiss edirsən özünü, narahat hiss edirsən özünü. Yəni elə bil ki, üzü yumamısan da, sabunla yumusan. Əvvəllər məsələn uşaq vaxtı tez bazar üzümü sabunla da yuyardım və o hissi verir, yəni heç belə xoşuma gəlmir də. Amma bunu bilmirəm necə olacaq. Bunu yoxlayıb, yəni ümid edirəm ki, bəyənərəm. Yayın ən sevimlisi SPF. Ən çox yoxladığım məhsullar elə nəmləndirici, biri də SPF-dir. SPF-lər biraz təkcə effekt verməmək söhbəti də deyil. Yəni effekt verməyə bilər. Həqiqətən də az qala bilər, effekt verməyə bilər. Və plus bəzən elə qalır ki, dəriyə elə hopur ki, o ləkə də sala bilər. Yəni məsələn, bu hissəvə sənin hopub, amma bu hissəvə sənin hopmayıb, yəni sənin dərində ləkə qala bilər. Günəş hopmayan yeri qaraldar, bu tərəfi belə ağardar və bilirsiniz ki, brunyetkalarda məsələn, bilmirəm, mən brunyetka gedirəm, mulatka gedirəm. Nə çox qarayam, nə çox ağam, amma yəni bildiyiniz qarabuğdayıyam. Tez zaqar götürürlər və zaqarı gec atırlar. Yəni ağ dərilər qızarır, amma az da olsa zaqar alsa, onun zaqarı tez gedir. Amma mənim kimi qarabuğdayı qızlarda zaqar çox qalır. Axşamlar mənim tez-tez istifadə etdiyim tonerdir üz baxımımda. Marodermin toneri də var, onu da yoxlamaq istədim. Belə bir kley maskası var. Mən maskaları yoxlamağı çox sevirəm. Bunun içərisində salisit asidi var və çay ağacı yağı var. Çay ağacı da üz dəriyə çox qəşəng gəlir də. Yəni üz dərinizi tam belə ekstraktdır, yəni plus burada yağdır, yəni qurutma olmayacaq. TikTokda, Instagramda, YouTube Shortslarda mənim tez-tez qabağıma çıxan bu məhsul, indi deyəcəm nədir. Bir müddət qabağıma çıxdı. Maraqlı gəldi ki, yəni nədir də hər kəs istifadə eləyir. Amma qorxdum alıb istifadə eləməyə. Çünki yenə deyirəm də, quru dərilərdə hər şeyi istifadə etmək biraz ağılsızlıqdır. Çünki daha da çox qurudub üz-dəri baryerini sən koruya bilərsən. Amma bu enzim peelingdir. Enzim peeling dərini dibindən təmizləyən bir məhsuldur. Bunu ilk dəfə yoxlayacağam. Yəni həyatımda ilk dəfə yoxlayacağam. Ona görə dedim ki, qoy elə bu vloq olsun. Əgər istəsəz, mən bəyənsəm və ya yaxınlarınızdan istifadə edib bəyənən olsa, siz də alın, üzlərinizə qulluq edin. Birinci saçımızı yığaq. Geçən səhv bağladım. Səhv bağladım. Какая я невнимательная. Yenə səhv bağladım. Bu belə olur, Yaxşı, belə eləyək. İndi düzdür. Bu inanırsınız o qədər rahatdır da.
Həqiqətən rahatdır. Əvvəl məsələn saçımı yığsam belə, mənim çolkam axı uzun deyil, burdandır. Ona görə düşürdü bura, yaş olurdu. Bunu əlim belə batıq olaraq belə saçımı vururdum, saçımda qalırdı. Sonra gəl o çolkanı yox. Amma bu çox rahatdır, yəni can qurtarır. Məncə Trendyolda və ya Temuda 100% ki bundan var, alıb yəni yoxlaya bilərsiniz. Onun belə qol bağları da var. Amma indi lazım deyil deyənə hələ ki istifadə etməyəcəm. İlk olaraq kley maskadan başlamaq istəyirəm. Çünki üzümə o maskanı sürtüb sonra enzim pudra ilə yumaq istəyirəm. Necə açıb? Açdım. Arkada da qızım danışır. Qıdı. Bilmirəm sesi gələcək videoda yoxsa yox. Qablaşması çox şirindir. Tema bilirsiniz nədir? Mənim belə maskanı sürtməyə heç nəyim yoxdur. Mən əlimlə sürtməli olacağam bunu. İçi belə suludur. Belə olur görəsən. Barmağım. Aslında məndən başqa heç kəs istifadə eləmir, heç nə olmaz. Həm Instagram üçün video çəkdiyimə görə çalışıram heç nə yadımdan çıxmasın. Qaşıma da dəydi. Görən qaşım yapışmaz. Adı kley maskadır. Yəni bu indi necə olacaq? Kley kimi çıxacaq üzümdən, yoxsa necə? Soyuq vuranda qəşəngdir. Üzüm sakitləşir. Ümumiyyətlə məndə otaqda mini xaladelnik var, soyuducu. Mən ora maskalarımı, bəzi üz baxımlarımı, kremlərimi orada saxlayıram. Yay-qış fərq eləmir də və onları soyuq şəkildə istifadə edirəm. Üzümdə bir qəribə yanma var. Üzüm belə şey olur. Qıcıqlanmır, amma bir istilik gəlir. Bilmirəm onun üstünü oxuyuram. Vurandan sonra üstünü oxuyuram. Ay Allah. Yəni bunu bağlaya da bilmədim. Əllərim də batıq. Yox, bağladım. Dodaq və gözdən aralı. Göz okey, dodaqdan aralı olmadı. 14-16-dır. 10 dəqiqə gözləməliyik. 10 dəqiqə oldu. Bəzi yerləri qoruyub, bəziləri yox. Amma çox saxlamağa qorxuram. Birdən nəsə ziyan olar. Amma bu hissələrim qoruyub artıq. Dodaq hissələrim. Mən deyəsən çox sürtmüşəm. Ona görə tam qurumaq bilmir. Amma buralara çox sürtməmişəm axı. Nəysə bunu yuyaq. Elə Marudermin üzümə geli ilə yuyacam üzümü. Üzümdə bilirsiniz necə bir hiss var. Birinci sürtəndə bir istilik gəlirdi, qəribə bir istilik gəlirdi də. İndi amma elə bil ki, sərinlik gəlir. Nanəlidir elə bir, nanə ekstraktı nədir, içində nəsə var ki, belə sərinləşdirir məni. Mən niyə özümdən heç nə gətirmədim yanıma açmağa? İlk götürərdim otaqdan. Gedəcəm dırnaqlarımı düzəltməyə. Həm manikür, həm pedikür eləyəcəm. Bir də sabah lazerə getməliyəm. İstəyirəm oradan da sizə vlog çəkim. Əgər istəyirsinizsə, çəkə bilərəm. Bax, indi qolbaqları taxmaq olar. Çünki bilirəm ki, buradan bütöv su axıb gedəcək və mənim ən zəhləm gedən şeydir. Quruyub. Bir dənə yanaq hissəm quruyub. Elə quruyub. Deməli, bir neçə blogerdə görmüşəm. Belə üz yuma gellərini bu neydi? Ayamıram da, şişdirirəm. Uşaq vaxtı yadıma düşdü. İlirdim elə bir şeylər çiməndə. Bir neçə blogerdə görmüşəm ki, üzümə gellərdə belə şotka kimi bir şey var, onunla yuyurlar. Amma məncə əllə daha yaxşı təmizlənir. Masaj edirsən həm də. Düzdür, mən masajı düzgün eləmirəm və hər dəfə də bir dənə proqram var. Onu yükləyirəm, ona baxıram. Amma heç vaxt eləmirəm axıracan. Mənim üzlərimin təmiz qalmasının ən önəmli səbəbi, ən birinci səbəbi üzümü salfetka ilə silməkdir. Yəni mən heç vaxt dəsmaldan istifadə eləmirəm. Çünki dəsmal, yəni bunu bütün dermatoloqlar deyir ki, nəm qalır deyənə bakteriya yaranır və o bakteriyaları yenidən üzümüzə istifadə edirik. Hətta mən qətvəni belə, bədən dəsmalını belə bir dəfə istifadə eləyib, yəni yumağa atıram. Amma üz dəsmalları heç vaxt istifadə eləmirəm. Əlimi silərəm, amma üzümə heç vaxt vurmaram. Bir də siləndə, yəni üzünüzü belə
belə silməyin. Sadəcə salfetkanı belə üzünüzə tətbiq edirsiniz. Bunu mütləq, yəni öz rutininizə salın. Üzünüzü 100 dəfə də yusaz, bir dəfə də yusaz, üzünüzü heç vaxt dəsmal tətbiq eləməyin. Heç vaxt. Üzümdə bir dəyişiklik hiss edirəm. Nəmliyi hiss edirəm, yumşaqlığı hiss edirəm. Çox yumşaqdır üzüm bu dəqiqə. Kley maskasına 10 üzərindən 8 verirəm. 2 balı iyinə görə kəsdim. Çünki iyi dərman iyi gəlirdi. Yəni qəşəng bir parfüm iyi gəlmir. Bu o deməkdir ki, içərisində parfüm yoxdur. Amma yenə də o iyini bəyənmədiyim üçün 2 balı ona görə kəsirəm. Bəlkə də inanmayacaqsınız, amma çox həyəcanlıyam. İlk olaraq üzünü oxuyum. Deyir ki, bunu su ilə qatmaq lazımdır bu pudranı. Əlimə töküb eləyərəm. 1-2 dəqiqə üzdə masaj eləyib ilıq su ilə yumaq lazımdır. Tamam. Çay paketlərinə oxşuyur. Necə bir şeydir bu? Görən ovucuma töküm eləyim, yoxsa qaba töküm eləyim? Məncə qab gətirim, qab deyil. Əlimin altında ən estetik olan qab bu idi. Düzünü desəm ərindim axtarmağa. Biraz qarışdırıb indi yeyək. Alınmadı. Çünki suyu çox oldu. Bu ikinci paketi açmayayım. İkinci paket nə? Yoxlayaq. Ağzıma getdi. Deyəsən alınmaq istəyir. Allah. Özümə niyə? Yenə suyu çox oldu, amma qarışdırdıqca düzəlir. Neysə qızlar. İyi heç qəşəng deyil. İyi sevmədim. Burun qıraqlarını, bu hissələri eləmək lazımdır. Qara nöqtələr falan orada yığışır. Dodaq altı, çənənin burası, çənənin altı. Qızlar, bu mənim üzümə hopdu. Kley maskadan daha çox hopdu. Get-gedə yuxa çıxır. Rəngim ağardı. Bir dəqiqə oldu. Üzümü yum. Üzümü yudum. Üzümdən nəmini alım. İlk tanışlığım idi deyənə bilmirdim ilk dəfə necə istifadə etmək lazımdır, amma ucu başa düşdüm ki, əlimə tökməli idim. Barmağımın ucunda biraz belə su töküb qarışdırıb üzümə tətbiq etməli idim. Yəni qaba ehtiyac yox idi. Mənim estetik qabıma ehtiyac yox idi. 10 üzərindən 7 verəcəm. 3 balı sırf iyini bəyənmədiyim üçün yəni kəsirəm. Yəni bayaqki iyi bundan yaxşı idi. Çox kəskin bir iyi var. Məncə çox normaldır, çünki peelingdir. Yəni bundan mən qəşəng alma iyi, armud iyi gözləməməliyəm. Amma yenə də xoş deyildi. Çünki istər-istəməz üzümə tətbiq edirəm. Burnumdan yəni çox yaxındır, iyi beynimə vurur. Çünki üzümün rəngi belə açıldı, hiss eləsəz. Üzümdə matlaşma var hal-hazırda. İndi onu tonerlə düzəldəcəyik. Hə qızlar, keçək tonerə. Son 2 aydır üzümə Medipilin tonerini istifadə edirəm, bəyənirəm. Ondan əvvəl Elizavetkanın tonerini istifadə edirdim, amma hiss elədim ki, o mənim dərim üçün çox ağırdır. Yəni yanma hissi çox olur, qızartı hissi çox olur. Toner əslində sakitləşdirməlidir. Medipilini çox bəyəndim. Margoderimdə ilk dəfədir toner istifadə edəcəm. İnşallah ki, bunun normal olar. Əvvəllər mən toneri necə istifadə edirdim? Vatni diskə tökürdüm. Belə vatni diskə tökürdüm və üzümü silirdim. Amma bir yaxınım mənə məsləhət gördü ki, əlinə töküb üzünə belə tətbiq elə, daha effektiv olur. Nə yalan deyim, ondan sonra yoxladım. Və gördüm ki, həqiqətən də elə daha çox məhsul üzümdə qalır. Vatni disklə silirsən, üzvə yəni onun 10% çatır da o məhsulun. Amma əli ilə eləyəndə, yəni 80% sənin üzvə hopur. Belə əlimə tökürəm, bax belə. Pis deyil. Amma toneri bilirsiniz ki, yəni daimi istifadə edib qiymətləndirmək lazımdır. Çünki bir dəfə indi sürtməklə mən bunun effektini bilməyəcəm. Amma yəni belə qiymətləndirməni bilmirəm əslində necə eləyim. Çünki mən bunu görə daimi istifadə edirəm. Ona görə gəlin toneri saxlayaq. Heç nə gözləyək üzümüzə hopsun.
Prosesi tezləşdirmək istəyəndə mən belə eləyirəm. Yaxşıdır, qəribə iyi gəlmir. Effektini indi deyə bilməyəcəm, qiymətləndirməni də indi eləyə bilməyəcəm. Məncə büdcetli toner axtarsanız Maruderimdən istifadə edə bilərsiniz. Tonerdən sonra mütləq SPF lazımdır. SPF nəmləndirici SPF olsa çox gözəl olar. Bunu bilmirəm necədir. Açaq baxaq. Hə, nəmləndirici SPF-dir, bax yazılıb. Şirin qabı var. Deyəsən biraz çox oldu. Mənim əlim aza getmir də. Yəni bax mən yemək bişirəndə evdə, yəni mənə həmişə deyirlər ki, sən çox bişirirsən də. Adicə makaron eləyim, ya nə bilim özüm üçün qreçka eləyim. Çox alınır. Maksimum çalışıram az bişirim, amma çox çıxır. Cidden çox çıxır. Yəni özümdən asılı olmur. Əlim heç vaxt aza getmir də, heç vaxt. Bu bir tərəfdən yaxşıdır, bir tərəfdən bilmirəm, pisdir. Kstati artıq olanda qollarınıza da sürtə bilərsiniz, yəni. Boynunuza, üzünüzə sürtəndə mütləq boynunuza da sürtün, yəni. Mən deyirəm də, keçən dəfəki vloqumda da danışdım. Mən çox əziyyət çəkmişəm də o boynumdakı ləkələrə görə. Ay, damla nəmləndiricini sevdim, nə yalan deyim. Qəşəngdir. SPF-li nəmləndiriciyə 10 üzərindən 10 verirəm. Həqiqətən üzümün nəmlənməni hiss edirəm. Krem kimi belə tam qalmır. Üzümdə ağırlıq yaratmır. Normalda nəmləndirici sürtəndə o qədər belə yağlı hiss buraxır ki, və ya lipki hissdə. Bunda o yoxdur, görürsüz. Üzüm tam belə ışıl-ışıl parıldayır. SPF tərəfini yəqin ki, yaxşı olar. Çünki sırf günəş şəkli var üzərində. Yəni sırf SPF nəmləndiricisidir. Yəni nəmləndirici içində SPF deyil. SPF içində nəmləndiricidir. Məncə o SPF baxımından, günəş qorumasına baxımından bir problemi olmayacaq. Nəmləndirməsi idealdır. 10 üzərindən 10 verirəm. İyi də qəşəngdir. Və üz yuma gelini sona saxlamışdım. Çünki bir neçə məhsulu istifadə edib sonra üzümü yudum. Bəyəndim. Çünki ağır bir maskanı, ağır bir peelingi təmizlədisə, demək ki, öz işini effektiv gördü. Bəyəndim. Buna 10 üzərindən 10 verirəm. Çünki iyi də möhtəşəm idi. İşini də rahat gördü. Ən əsası üzərində də yazılıb ki, həssas dərilər üçündür. Bu həm quru və yağlı dərilərə də aiddir. Həssas dəriniz varsa, bundan istifadə edə bilərsiniz. Çünki çox büdcetlidir. Yəni cibinizə də uyğun olacaq bir məbləğdədir. Üz dərim isə hiss edirəm. Mənə deyir ki, çox sağ ol Ayda, çox sağ ol. Mənə vaxt ayırdığın üçün çox sağ ol. Bu qədər qızlar, üz baxımı rutinim belə oldu. Gələn dəfə sizinlə başqa bir məhsulları da yoxlayıb, sınayıb sizinlə bölüşmək istəyirəm.